Süd və süd məhsullarını açıq şəkildə almaq niyə tövsiyə edilmir? Süd tərkibində olan qidalı maddələrin dəyərliliyinə görə bir çox mikroorqanizmlərin çoxalması üçün əlverişli mühitdir. Çiğ südün tərkibində yağ turşuları, vitaminlərlə zəngin olsa da, bu onun emal olunduğu heyvanların saxlama, bəsləmə şəraitindən, eyni zamanda sağımın gigiyenasından asılı olaraq onun tərkibində bir çox mikroorqanizmləri ehtiva edə bilər. Eyni zamanda insan sağlamlığı üçün xüsusi təhlükəli xəstəliklərdə olan bursioz kimi xəstəliyində insan orqanizmində birbaşa düşməsinə səbəb ola bilər. Bəzi hallarda südün düzgün şəkildə emal olunmaması və yaxud da saxlanma şəraitində əməl olunmaması bir sıra qida zəhərləmələrinə də gətirib çıxara bilər. Açıq şəkildə satılan südlər alınan zaman nələrə diqqət olunmalıdır? Burada əsasən onun baytarlıq arayışının olub-olmamasına, eyni zamanda həmin südün saxlandığı qabların təmizliyinə fikir vermək lazımdır. Əlavə olaraq, açıq şəkildə süd istifadə olunduqda, alındıqda onun mütləq qaynadılması nəzərə qaynadılmalıdır. Eyni zamanda qaynadılmış süd soyuducuda 2-3 gün müddətində saxlamaq olar. Əksər hallarda istehlakçılara pasteurizə olunmuş və ya UHT dediyimiz ultra yüksək temperaturda emal olunmuş süd alınması tövsiyə olunur.